izləyicilərim, məni sevənlər və sevməyənlər, hər birinizi salamlayıram. Bugün də hər zaman olduğu kimi gözəl bir bölgələrin birindəyəm. Təkrar olaraq, dünən də Kürdəmirdə idim, bugün də Kürdəmirlər məni çox sevir də. Yəni, çox sağ olsun, var olsun, öpürəm Kürdəmirləri. Dəvətiniz üçün çox sağ olun, minnətdaram. Hər zaman elimizdə, obamızda gözəl günlər arzu edirəm, nəsib olsun inşallah və bir şeyini nəzərinizə çatdırmaq istəyirəm ki, yəni mənim düzdür, çox yerlərdən dəvət gəlir, bütün bölgələrdən, kənar yerlərdən də. Mənə tək Sabirabadla Kürdəmir yetərincə bura qədər bəs edirdi və bir də onu nəzərinizə çatdırım ki, mən bəzi müğənnilər kimi onu bunun mahnısını oxuyub toylar qazanmıram, toylar əldə etmirəm. Mən özümə görə, adıma görə sevilirəm, seçilirəm, hər zaman nömrə birəm və dəvətiniz üçün çox sağ olun. Öpürəm sizləri. Gəl, axamçıdır.